Başlayaq uşaqlar. Nə qədər yazdınız, yazdınız. Bu ilk dəfə üçün, yəni özünüzü ödülləndirin ki, bacardığınızı etdiniz. Dediyim kimi, hələ vaxtımıza var və sürətlənəcəksiniz, hər şeydə yaxşı olacaq. Başladıq birinci misaldan. Birinci misalda Q-miz 30-dur, P-miz 144-dür. 30 15-dən böyükdürmü? Bəli. Amma 30 144-ə bərabərdirmi? Xeyr. Gəlirik biz burada P-dən 4 çıxırıq. P-miz 144-də olur 140 və P-ni 2-yə bölürük. 144-ü 2-yə böləndə eləyir 72. Təkrar oxla gəlirik, Q-nü yoxlayırıq. Q-miz 140-dır, böyükdürmü 15-dən? Bəli. 140 bərabərdirmi 72-yə? Xeyr. Və P-dən 4 çıxırıq. P-miz 72-dir. 4 çıxdı, oldu 68. 72-ni yenə 2-yə bölürük, eləyir 36. 68 böyükdür 15-dən, bəli. 68 bərabərdir 36-ya, xeyr. 36-dan 4 çıxırıq, eləyir 32. 36-nı 2-yə bölürük, eləyir 18. Təkrar gəlirik. 32 böyükdürmü 15-dən? Bəli. Bəs bərabərdirlərmi? Xeyr. 18-dən 4 çıxıram 14. 18-i 2-yə bölürəm 9. Artıq 14 15-dən böyük olmadığı üçün burada yoxla gəlirik və P-nin üstünə 3 gəlirik. P-miz 9 idi. 3 vahid artırırıq 12. Ona görə birincidə cavab A variantıdır. Sual olan varmı? İkinci sual. Rabitə kanalının ötürücülük qabiliyyəti 10 megabit bölünsün saniyədir. Kanala əlavə küy təsir etmir. Həcmi 100 megabayt olan mətn neçə saniyə ötürülə bilər? Burada biz Q bərabərdir V vurulsun T düsturuna əsasən T-ni tapmalıyıq, saniyəni. Ona görə həcmi 100 megabaytı və görürük ki, sürətimiz megabitlə ölçülür. Megabitdən megabayta keçsək, burada kəsirlik faydalanacaq. Ən gözəli megabaytdan megabitə keçməkdir. Ona görə 100-ü vururam 8-ə və bölürəm 10-a. Bu da bizə verir 80. D variantı. Üçüncü misalda qrafik faylın rənglərinin sayı 32-dir. Deməli, böyük enimiz 32-dir. 32 də bizdə 2 üstü 5 deməkdir. Yəni, rəng dərinliyimiz n bərabərdir. 2 üstü n düsturuna əsasən rəng dərinliyimiz 5 bitdir. Əgər rənglərin sayı 32 dəfə artarsa, deməli, biz bu 32-ni 2 üstü 5-i 32 dəfə artırmalıyıq. Çünki rənglərin özünü deyir. Artırarıqsa 2 üstü 10 olacaq. Həcm necə dəyişər deyirsə, həcm biz bilirik ki, rəng dərinliyi ilə hesablanır. A vurulsun, B vurulsun, balaca n-dir. Ona görə əvvəl 5 bit idisə, sonra n-imiz nə oldu? 10 bit oldu. Deməli, qayıdıb o 10-u 5-ə böləndə 2 dəfə artdığını görmüş olarıq. B variantı. Aydındır. Sualı olan var? Sonra dördüncü, elektron cədvəlin fraqmenti verilib. B3 xanasına da bu düstur yazılıb burada. Yəni, dollar D6 üstəgəl F dollar 4. Biz bunu keçirtməliyik A1-ə. A1-ə keçirtmək üçün bərabər qoyuruq. Düsturu yazıram. Dollar D dəyişmir. Bilirik ki, dollar nəyin qarşısındadırsa olduğu kimi yazırıq. Amma 6 2 sətir yuxarı qalxdığı üçün yuxarı qalxanda sətirlərin sayını görürsünüz də nömrələmə azalır. 6-dan 2 çıxırıq 4 olur. D 4 olur. Üstəgəl F isə sola keçdiyi üçün, qarşısında dollar olmadığı üçün F-dən solda nə yerləşir? Y yerləşir. Ona görə Y dollar 4-ü yazırıq. Və sonda aldığımız düstura əsasən cavabı hesablayırıq. Y4-ümüz 333-dür. D4-ümüz 333-dür. Y4-ümüz 600-dür. Toplayanda 933 edir. Sualı olan varmı? Aşağıdakı kod fraqmentinin icrasının nəticəsi nə olacaq? Burada biz görürük ki, bir sətir var, 1, 2, 3 sütun var. Ona görə cavab A variantıdır. 6-da icraçının komandalar sistemində 2 komanda var. Birinci komanda 2 əlavə etdi, ikinci komanda 3 vurdu. Deməli, biz bu komandalardan minimum 5 dənə komanda düzəldik. 1-dən 35 almalıyıq.
Ona görə də bu komanda sıralaması 2 olacaq. Birinci 2 əlavə edəcəyik. 2, 2, 1, 2, 1. Misal üçün, 1-in üstünə 2 gələndə, bir də 2 gələndə 5 eləyir. 5-i vururuq 3-ə, 15 eləyir. Bir daha, bir dəqiqə bitirim sonra. Bir daha 2 gəlirik, 17 eləyir. 17-ni də vururuq. Bir dəqiqə. 2. Mən səhv yazmışam. Orada Müəllim, mən bir yazdım deyə bilərəm. Necə? 1, 2, 1, 2, 1. Onu da yoxlayarıq. 2, 2, 1, 2, 1. Bu da işləyir, işləməlidir. Yoxlayaq. Deməli, 1-ə 2 əlavə etdik, 2 əlavə etdik. Sonra vurduq 3-ə. Yenə 2 əlavə etdik. Vurduq. Yox, 3-ə vurduq. Mən niyə hər şeyi qatışdırdım? Bəli. Orada birincidə 2 əlavə et, sonra da 3-ə vurdu. Onlar qarşıdır. Mən də bax 1-in üstünə 2 gəldik. 3. 3-ün üstünə 2 gəldik. 5. 5-i 3-ə vurduq. 15. 15-in üstünə 2 gəldik. Elədi neçə? 17. Yox, 15-i də 2-yə vurduq. Orada birinci 3-ə vururuq, sonra yenə 3-ə vururuq, eləyir 9. 9-un üstünə 12 gəlir, eləyir 22. Yox, 2 gəlmirik. 9-un üstünə 2 gəlir, eləyir 11. 11 3-ə vururuq, 33. Üstünə də 2 gəlir, 35. Bir də komandaların nə olur? Orada birinci 1-i 3-ə vururuq, sonra yenə 3-ə vururuq, üstünə Yəni 2 gəlir. 2. Bəli, 2, 2. Mən yazmışam həmən şeyi. Prost 1, 2, tətbiqdə 1. səhv deyirəm. Müəllim, 1, orada 2, 1. 3-ə vurmanı göstərir də. Hədə mən üstə gəlirəm, çaşıram. 1-i 3-ə vururuq, 3, 3-ü 3-ə vurduq, 9, 9-un üstünə 2 gəldik, 11, 11-i 2-yə vurduq, 33, 2 gəldik, 35. Həmən komandadır. Olsa bundan başqa alınmır. Alınır, böyük alınır. Kimsə başqa cür yazıb. Alınır. Deyin. Orada 2-nin yerinə birincinin 1 qoya bilərik. Yəni Aha. zaten üstünə 2 də gəlsə, 3-ə də vursaq 3 alınır da cavabda. Düz deyir. Mən də elə yazmışam. Necə eləyirik? Komandanı deyin bir dənə. 1, 2, 1. Bir gəl birinci 2. 1, 2, 1, 2, 1. 2, 1. Belə. 1-in üstünə 2 gəldik, 3, 3 dəfə 3-ün 9, 9-un üstünə 2, 11, 33, 35, düzdür. Belə də olar. Doğrudur. Növbəti 7-ci. 7-cidə atalar sözü nə alınır? Kim tapıb? Axtarmaqla deyil, rast gəlmək. Bəli, axtarmaqla deyil, rast gəlməklədir. Belə bir atalar sözü alınır. Sonra 8-də mətnə düstur daxil etmək üçün hərəkətlər ardıcıllığı necə olmalıdır? Burada doğru cavab D variantıdır. Necə? 7 necə əməli deyə bilərsiniz? 7-də sadəcə mövqeyi tapacaqdıq ki, misal üçün necə bir ola bilər? Biz dedik ki, axtarmaqla deyil. Məsələn, C-yə biz A verəndə o neyniyir? 2 mövqe sondan başlayır, düzdür? Daha doğrusu sola gedir 2 mövqe. İ-yə də baxırıq ki, 2 mövqe sola gedəndə X olacaq. Ü-yə baxırıq ki, T olacaq. Belə-belə tapırıq. Aydındır? İndi bir-bir hamısını yoxlamalıyıq. Aha, bəli. Yəni, ən azından ilk ağla gələcək bir şey eləməlisən də. Çünki bu hazır olanı kodlayıb, başa düşdün? Yəni, ən azından A-dan başlamalısan, B-dən başlamalısan. 9-da biz verilmiş say sistemini keçirtməliyik 16-lıq say sisteminə. Hamısını 10-luqda yazanda 0, 1 olacaq neçə? Bu olacaq bizdə 3. 1-i 8-ə vurub üstünə 1 gələndə bu olacaq 9. 11 olduğu kimi qalır 10-luqdadır deyənə. 1-i 16-ya vurub 1 gələndə 17 eləyir və
12, 23, 40 eləyir. Düzdür? 40 onluqdadır və onluq say sistemindən 16-lıq say sisteminə keçəndə 16-ya bölməliyik. 2 dəfə 32, 8, 28 eləyir D variantı. Aşağıdakı proqramın yerinə yetirilməsi nəticəsində nə alınacaq? Biz bilirik ki, bu kod nə kodudur bu hissə? Nəyi hesablayır? Əbubudur. Bəli, ona görə də A və B tam ədədlərin əbubudur. D variantı. Yəni, o kodu əzbər bilməliyik ki, A sıfırdan fərqli, B sıfırdan fərqli və eyni zamanda şərt yoxlanılırsa ki, A B-dən böyükdürsə, burada qalıqlı bölmə ya da A çıx B ola bilər. Hər ikisi işləyir. Əks halda B böyükdürsə, B-dən A-nı çıxır və yaxud da qalığını tapır. 11-də biz deməli yolların sayını tapmalıyıq. 1, 1. B-yə sadəcə bir yol gəlir deyənə B-dən də 1 çıxır. C-yə də bir yol gəldiyi üçün 1 çıxır. D-yə 2 yol gəldiyi üçün 2 çıxır. F-ə deməli 4 yol gəlir, 4 çıxır. C-yə 5 yol gəlir, 5 çıxır. Oldu 10. 5, 5 eləyir 15. 12-də bizdə S-miz 11-dir. P-miz 2000-dir. 11 sıfırdan kiçikdirmi? Bəli. 11-dən 3 çıxanda eləyir 8. 2000-i 10-a böləndə eləyir 200. 200 kiçikdirmi 10-dan? Xeyr, qayıdır. Təkrar 8 sıfırdan kiçikdirmi? Xeyr. 8-dən 3 çıxırıq 5. 200-ü bölürük 10-a eləyir 20. 20 kiçikdirmi 10-dan? Xeyr. Və 5 kiçikdirmi 0-dan? Xeyr. 3 çıxırıq 2 qalır. Burada isə 2 qalır. 2 artıq ondan kiçik olduğu üçün çıxışa çıxırıq. P-miz 2-dir, 3-ə vururuq 6 eləyir. S-imizin qiyməti 2, P-mizin qiyməti 6. Y variantı. 13-də əlifbada 38, 39, bəli, Müəllimə. 11-də cavab nə alındı? 15. Altı. 13-də 39 hərf varsa, onun bir hərfi hansı miqdarda informasiya daşıyır? Yəni, bizim enimiz 39-dursa, bu nəyə yaxındır? 64-ə yaxındır. Yəni, i-miz 2/6, 6 bit informasiya daşıyır. 6 bitimiz də B variantıdır. 14-də imtahan nəticələri cədvəldə göstərilib. Bizə lazımdır ki, cinsi kişi olmayanlar. Cinsi kişi olmayanlar 3, 4, 6-dır. 3, 4, 6-dır. Sonra bizə lazımdır ki, informatikası kimyadan çox olanlar. İnformatikası kimyadan çox olan sırf bu 3, 4, 6-ya fikir verək. 3 böyük deyil. 4 böyükdür, 6 da bərabərdir. Deməli, nəticə bizə nə verəcək? 4, 6 verəcək B variantı. 15-də aşağıdakı proqramın yerinə yetirilməsi nəticəsində nə alınacaq? 3 rəqəmli ədəd daxil eləyək. O daha yaxşı görünəcək ki, nədir? Ədədin tərsi çevrilir, amma yenə də baxaq. Məsəl üçün, 125 ədədi olsun. 125 ədədin, deməli, 100-ə böləndə tam hissə 1 qalır. Yəni, 1-i götürdü buradan A-ya mənimsətdi. 125-i 10-a böləndə 12, 12-ni də 10-a böləndə qalıq 2 olur. İkinci ədədi B-yə mənimsətdi. Və 125-i 10-a böləndə qalıqlı 5-i də nəyə mənimsətmiş olur? C-yə. Bu hissədə artıq C-ni 100-ə vurub, B-ni 10-a vurursa, deməli, ədəd nə olacaq? 521. Yəni, verilmiş ədədi tərsinə çap etdi. Və burada şərt qoyur ki, əgər ki, ədəd mənfi ədəddirsə, mənfiyə vursun, müsbət çıxartsın. Ona görə burada verilmiş 3 rəqəmli ədədin rəqəmlərinin tərs ardıcıllıqla düzülüşdən ibarət ədədi çapa verir. Aydındır. Sual olan var? Aha. Xeyr. Sonra verilənlər bazasının cədvəlinin bir fraqmenti verilib. Klub bərabərdə Araz, and yaş kiçikdir 20. Deməli, biz burada and olduğu üçün həm Araz, həm də Arazın yaşı 20-dən kiçik olan. Məsələn, birinciyə baxanda 20-dən kiçik olmadığı üçün götürməyək. Digər Araz, 18-dir, 5-i götürdük.
Eyni ilə də klub Turan olmalıdır, amma yaş 20-dən çox olmalıdır. Turan baxırıq ki, 20-dən çox bizə elə 4-6 uyğun gəlir. 4-6. Və hansı yazılar alındı? 4-5-6, yəni D variantı. 17-də 6 megabaytlıq diskdə neçə 6 kilobaytlıq fayl yerləşdirmək olar? Deməli, faylın həcmi 6 kilobaytdır, amma bir klasterimiz 8 kilobaytdırsa, elə yaddaşda tutduğu mövqedə 8 kilobayt olacaq. Biz 6 megabaytı kilobayta keçirdirik, 2 üstü 10-a vururuq və bölürük 8-ə, 2 üstü 3-ə. Burada alını 2 üstü 7, 128-i 6-ya vuranda 768 sayda fayl yerləşdirə bilərik bu diskə. 17-də Y variantı. 18-də proqramın icrası nəticəsində monitorun ekranına nə çıxacaq? Bu səhv etmirəmsə qəbula düşmüş sualdır. Bu idi. Yox, bu deyil. Bu deyil. Deməli, burada haçan ki i'miz 5-dən böyük bir ədəd olacaq, o zaman bizim while'ımız dayanacaq. Sona qədər getmək məcburiyyətində olmayacaq. i'miz 1-dir, 1 ondan kiçik bərabərdir. Bəli, 1-in üstünə 0 gəlirik, 1 alırıq. Burada da 2 alırıq. Və 2 5-dən böyük deyil, qaydırıq. 2 ondan kiçik bərabərdir, bəli. Burada 2 ilə 1-i toplayırıq, 3 alırıq. Burada 3-dür. 3 ondan kiçik bərabərdir, bəli. 3 ilə 3-ün cəmi 6, burada 4 alırıq və 4 5-dən böyük deyil deyənə qaydıran while-a. 4 ondan kiçik bərabərdir, bəli. 6 ilə 4-ün cəmi 10. 4-ün üstünə də 1 gələn 5 və 5 də 5-dən böyük deyil. Davam edirik. 5 amma ondan kiçik olduğu üçün while davam edir. 10 ilə 5-in cəmi 15, 6. Artıq 6 burada 5-dən böyük olduğu üçün break bu while-ı dayandırır, qırır burada. Yəni bütün dövrü qırır. Deyir çıx çıxışa. Çıxışa gəlirik, print S istəyir. S-imiz neçədir? 15. B variantı. Sonra proqramın kodu verilir. Proqramın icrası nəticəsində monitorun ekranına nə çıxacaq? Deməli, əgər ki burada end görürsünüzsə, çap edilən hər bir nədirsə, i'lərimiz hamısı yanaşı çap ediləcək. Join kimi birləşdirir. Onun üçün, məsələn, i birinci gedir ç-nı gətirir, ç-nı çap elədi, sonra i-ni gətirir, i-ni. Beləliklə görürük ki, kitab sözünün özünü çap edəcək olduğu kimi. 20, bəli. Müəllim, bəs nə vaxt demişdik? Print dırnaqdan əvvəl son çap edir. Nə vaxt O olur? nə vaxt olurdu? Məsələn, elə print tutalım ki, yazsa ki, dırnaq içərisində A üstəgəl B, elə A üstəgəl B kimi də çap olunacaq. Yəni, endə dəxlisi yoxdur da, enddən əvvəl verirsə, hə, belə çap olunacaq. Aha, buyur. Aydın, çox sağ olun. Aşağıdakı proqram nə edir? A int inputdur, B int inputdur. For in range 0-dan da A-ya qədər. Hə, bax burada bir dənə sizə nümunədə göstərim. Misal üçün bu 3-dür, bu da 4-dür. 3 olanda i'miz 3 dənə dövr eləyəcək də 0, 1, 2. Üçün özünü almır. Fikir verin, 3 dəfə 4-ü toplayacaq. Bu o deməkdir ki, 3 vurulsun 4-dür də. Ona görə A və B ədədlərin hasilini hesablayır deməkdir. Yəni dolayı yolla. Baxın, S-imiz 0-dır, B-imiz 4-dür. Aha, birinci dövr getdi. İkinci dövrdə yenə B-ni gələcək də 4 gələcək. Üçüncü dövrdə yenə 4-ü gələcək. Yəni bu say qədər ikinci ədədi toplayır. Yəni elə 3-ü 4-ə vuranda necə ki 12 eləyir, 3 dənə də 4-ün cəmi 12 eləyəcək. Ona görə burada C variantıdır. Sonra 21-də elektron cədvəl fraqmenti verilmişdi. D3 xanasındakı düstur C2 xanasına köçürüldü. Aha, deməli bura köçürtməliyik. Burada köçürtmək üçün orada yazmayacağam, bu kənarda yazım ki, kiçik yerdə şey olmasın. Deməli dollar B-imiz olduğu kimi qalır. Dollar B-imiz 3 isə bir xana yuxarı qalxdığı üçün azalır, olur 2. 3-dən 1 çıxıram 2. Vurma 2 olduğu kimi qalır. Toplama da qalır. C də bir xana sola getdiyi üçün C-dən əvvəl nə gəlir? B gəlir. B olur. Dollar 4-də qalır yerində. İndi B2 xanamda nə var? 15 var. 15-i neynəməliyəm? Vurmalıyam 2-yə. Üstünə də nə gəlməliyəm? B4-ü gəlməliyəm, 25-i. Bu da mənə nə verəcək? 30, 57. 21-də cavab oldu. 47, 47, hə? 30. Nə? 17 gəlir üstünə.
Mən 25 olmur, mən Hə, B4 lazımdır. hə. Siz B2 Aysa götürürsünüz. B4 B4 burdadır 17. Hə, düzdür. Və elə bir 17 yox. cədvəl çaşdırdı mənə. Düzdür, 17. 17 gələndə nə olacaq? 30-un üstünə 17, 47. Hə. Düzdür. Mən elə bildim cədvəl tamdır. Hə, alqoritmin yerinə yetirilməsi nəticəsində alınan S dəyişəninin qiymətini müəyyən edin. Burada da bizim i'miz modifikasiyalı dövrdür, ən sevdiyim. i'miz 3 qiymətini alır, ilkin ədədi. 4 artır, 3-ün üstünə 4 gələndə 7, 7-nin üstünə 4 gələndə 11, 11-in üstünə 4 gələndə 15. Stop da 16 olduğu üçün burada dayanırıq. Deməli, 4 dənə dövr gedəcək. 4 dənədə mən neynirəm? Ancaq bu i'ləri toplayıram, bir də 1 gəlirəm də s-in 1-dir. Elə bir dəfəlik toplayaq. Bu bizə nə verəcək? 10, 21, 36. 1 də gələndə üstünə nə olacaq? 37. B variantı. Sonra keçdik 23-ə. Hə, 23 idi sizi çaşdıran. 23 idi deyəsən qəbul sualı olan. Deməli, burada ədəd artır, uşaq da elə bilir ki, yanlışdır. Yanlış deyil. Ədəd artacaq ta ki bizim istədiyimiz ədədə gələnə qədər ki, 2 dəfə azalanda 1 alınsın. Ona qədər də biz tez-tez cəld hərəkət eləməliyik. Cüt ədədlərdə sadəcə 2-yə bölürük, tək ədədlərdə 3-ə vurub 1 gəlirik. Yəni bundan ibarətdir. Enimiz 7-dir, eləmi? 7 birdən fərqlidirmi? Eləmi? Yəni 7 haçan ki bu enimiz 1 olacaq, while dayanacaq. Ona görə davam edirik. 7 tək ədəddir. Tək ədəd olanda nə etməliyəm? 7-ni 3-ə vurmalıyam. 21 üstünə 1 gəlməliyəm, 22. Və burada bunları dəqiq yazaq ki, yaddan çıxmasın. Təkrar qayıdırıq. 22 birdən fərqlidir və cüt ədəddir. 22-ni 2-yə böləcəm, olacaq 11. 11 tək ədəddir deyənə 11-i 3-ə vuracam. 33 üstünə də 1 gələndə 34. 34 cüt ədəddir deyənə 2-yə böləcəm, olacaq 17. 17 tək ədəddir deyənə vuracam 3-ə, 51 üstünə 2 gələcəm, 52. 52 cüt ədəddir deyənə böləcəm 2-yə, olacaq 26. 26 cütdür deyənə davam edirəm 13. 13 təkdir deyənə vururam 3-ə, 39 üstünə 1 gəlirəm 40. 40 cütdür deyənə bölürəm 2-yə 20. 20 cütdür, bölürəm 2-yə 10. 10 cütdür, bölürəm 2-yə 5. 5-i 3-ə vurmalıyam təkdir deyə. 15 üstə gəl 1, 16. Artıq buradan istədiyimizi alacağıq. 16-nı 2-yə böləndə artıq 8-dir. 8-i 2-yə böləndə 4-dür. 4-ü 2-yə böləndə 2-dir. Və 2-ni 2-yə böləndə 1-dir. Bu 1-i aldıq. Və finish. B-imiz nə alındı? 16. Aydındır. Baxmayaraq biraz çürütçü misaldır, amma sən nəyi tapmaq lazım olduğuna odaqlansan, istədiyin cavabı əldə edəcəksən. Sualı olan var, başa düşməyən. Digər, yəni bir dənə həmişə qəbulda belə çürütçü misal olur. Əyilgən diskə ən çoxu hansı söhbət disketdən gedir, floppy disk, FDD, ona görə 1,44-dür. Gəldik funksiyamıza. Funksiyamızda deməli, baxaq nədir? T15-dir. T15-dir. 15-i 3-ə bölərkən qalıq 0-dan fərqlidirmi? Xeyr. Qalıq 0-dan fərqli deyil, 0-a bərabərdir. Ona görə gəlirik else. Else gələndə deməli ədəd 15. 15-i 2-yə vururuq 30 və 30-dan nə çıxıram? 15-i 6-ya bölərkən qalıq nədir? 9. 15-i 6-ya bölərkən qalıq, düz dedim də, yox, 2 dəfə 3 qalır. Deməli 27. Cavab olur 27. 25-də. Aydındır. Sual olan var? İnşallah ki 50 yazmamısınız. 26. Proqram icra edilərkən klaviaturadan 128 ədədi daxil edilərsə ekranda nə çap olunacaq? 128 ədədini daxil edirik. STR tipinə çevirəndə dırnağa salırıq. Listə bunu neyinir? Ayrı-ayrılıqda 1-i, 2-ni və 8-i yazır. Sort bilirsiniz də artan sıraylandır. Yəni 1, 2, 8 yerindədir deyənə sortlamanı etmirəm. Yəni qaydasındadır. X gedir birinci 1-i daxil eləyir. 1-i daxil eləyir.
Bunda da eyni qayda ilə təkrarlanır. Sonra 2-ni daxil eləyir və birinci 2 yazılır, sonra 1 yanına yazılır. Eyni qayda ilə gedir, sonra x8-i daxil edir. Birinci 8 yazılır yanına, sonra 21 yazılır. Sonda da bunları integer tipinə keçirib toplayır. Toplayanda da artıq olacaq 1642 cavab. Aydındır. Sual olan var. STR tiplər bilirsiniz də yanaşı yazılır. 27. Uyğunluğu müəyyən edin. Funksional klavişlər 1-ə D uyğundur. Kursoru idarə edənlər A-dır. Xidməti klavişlərdə B ilə C-dir. 28-də klaviaturadan daxil edilmiş 4 rəqəmli tam ədədin rəqəmlərin cəmini çap edən proqram. Buyurun. Nə yazmısınız? Sınaq qrupuna göndərin, baxaq. Kimlər nə yazıbsa? Yox, şəxsiyə baxmayaq. Bir dənə sınağa göndərin, görək kimlər necə yazıb. Eyni yazmısınız, yoxsa fərqli yazmısınız? Deməli, ilk Aysən göndərdi. Bəli, primitiv yollarla sadəcə 4 rəqəmliyini də vurğulayıb. Halbuki elə şərt özü 4 rəqəmlidən ibarətdir, amma yenə də sağlama alıb da öz işini. Burada görürsüz də ədədi 1000-dən böyük 9999-dan kiçik bərabər götürüb. Ədədi qalıqlı 10-a böləndə sonuncu ədədi mənimsətmiş oluruq. 10-a böləndə sondan ikinci ədədi mənimsətmiş oluruq və burada ikinci ədədi, burada da birinci ədədi mənimsətmiş oluruq. Belə də toplayır, əks halda deyir ki, uyğun deyil, yəni 4 rəqəmli ədəd deyil. Əla, tamdır. Ayşən STR ilə yazıb, ədədi verib STR ilə və buna dövr qrup ki, S-in üstünə onları gəlsin. Bəli, doğrudur. Bunu da doğru götürmək olar və kreativdir. Yəni, hamı kimi yazmayıb, fərqli yazıb. Səma eyni. Aha. Yox, ay Səma, çıxışda sənin xəbərin var, S-i çap eləyirsən. Sadəcə S çap olunacaq. Onu niyə dırnaqda yazırsan ki? Yəni, bizə lazım olan kod nə idi? Verilən 4 rəqəmli ədədin rəqəmlərini cəmləsən. Sən burada cəmləmirsən, amma printə dırnaqda verdiyin üçün heç cavab çıxmayıb. Ona görə diqqətli ol. Sonra burada da eyni qayda ilə, yox, bu fərqlidir. Bu nədir? A int inputdur. A-nı deməli 1000-ə bölüb 0-a bərabər eləyənə qədər davam edir. Bu başqa şeydir, bu düzgün deyil. Burada tamam fərqli ədədlər alınacaq. Yəni, düşün ki, A-nı sən 1000-ə böldün, düzdür, və burada A-nı azaltmırsan, bu sonsuz gedəcək. Heç dayanmayacaq. Eyni şeyləri Mən ilk vaxtında yazmışam axı orada. Yoxlayıram ki, 4 rəqəmlidir ya yox. sən onu dövrsüz yaza bilərdin də, o dövrə ehtiyac yoxdur axı. Dövrə görə sən o dövrdən çıxamayasın. Hə, if nə yazmısan? Hə, üzürlüsən. Mən onu niyə for kimi gördüm? Estağfurullah. If nə yazmısan? Ədədi 1000-ə bölərkən qalıq 0-dan fərqlidirsə, bəlkə 4000-dir. Niyə ki? Yenə düzgün deyil, görsən? Yəni ki, sonu 0-dan qutara bilər də. Əsas odur ki, 4 rəqəmlidir. Yəni, o if şərti olmamalıdır. O yanlışdır. Nurcan. Doğrudur. Ağanur. Hə, Ağanur. İstəyirəm. Hə, aydındır. Doğrudur. Kim kimi yazmısan? Ayşən kimi deyəsən. Əminə. Ədədləri niyə daxil eləməmsən, Əminə? A, int input. Hə, ədəd daxil olunub. Bu nədir? X bərabərdir. Hə, aydındır, düzdür. Bu da düzdür. 10, 100, 1000. Dəlişə, Elvin. Baxın, görün, uşaqlar nəsə başa düşürsünüz. Ay, sən kimi aralıq vermirsən. Əla, düzdür. Sirat. Səndə burada 1-ə bölmə məsələsi var. Ədədi götürdün, 4 rəqəmli ədəddir. 1-ə böləndə ədədin özü eləmir, Sirat.
Sən riyaziyyatçısan axı, maşallah olsun. Orada ona görə bir dənə qalıqlı 10 söhbəti var. Onu eləmək lazım idi. Aha, qalan Qalanlar düzdür, bəli. düzdür. Yarım bal falan vermək olar. Aydın oldu uşaqlar. 28-i belə həll edirik. 29. 29 bizə lazımdır ki, neçə dəfə printer sözü çap olunur. İ'miz 2-dir. 2 10-a bərabərdirmi? Xeyr. 2-ni 2 vahid artırır, olur 4. Print bir dəfə çap olunur. 4 10-a bərabərdirmi? Xeyr. 4-ü 2 vahid artırır, 6. İkinci dəfə çap olunur. 6 10-a bərabər deyil, 8. Üçüncü dəfə çap olunur. 8 10-a bərabər deyil, 10. Dördüncü dəfə çap olunur. Artıq 10 10-a bərabərdir deyənə finişə çıxır. Və printerimiz 4 dəfə çap olmuş olur. Və sonuncu 30-u da kimlər necə yazıb göndərsin baxaq. Deməli. Yuxarını görmədim. Ürəyim dayanmışdı az qala. Ki bu nədir? Hə, upload input. Print px-i tapmaq lazımdır. Px-imiz də return abc. Əla, supersən. Tam tamına doğru. Sonra Əminə yazıb. Maşallah biraz uzun yazıb. Niyə? A int input, B int input. Emə A-na append eləmişsən. Sumsa burada da sum eləydin də. Ay Allah. Hoqqa çıxartmısan. Niyə Hasan şeydən? Deməli, for i in x. X-imiz nədir ki, yaxşı? M-i götür. Hə, bildik. Bir daxil eləyəsən, toplayasın. Bəs yaxşı, onu heç olmasa int eləydin də. Ora daxil eləyəndə axı onlar şey olacaq, STR. Siyahını görsən, bax burada xəta göstərəcək. Intlərdir deyənə. Siyahı bilirik də itlə. Bax, orada işi çətinləşdirmirsən, xətan çıxır. Sonra yəni A int input bunları yazırıq. P, A, B, C gəlirik və bunları toplayıb return-də R çıxardırıq. Bu da qəşəng. Bu düzdür. Şükür. Şükür, amma defi unudub. Biz funksiya yazmalıydıq. Ona görə yanlışdır. Elvin funksiyanı unudub. Funksiya tələb olunursa funksiya yazırıq. Siz elə bir xətt alqoritm qurmusunuz. Nurcan. Funksiya var. Əla, düzdür. Var. Funksiya yoxdur. Düz deyil. Səma funksiyan var. Yoxdur. Nəyəcə funksiya sözünü görmədin sən orada? Aha, yanlışdır. Funksiya olmalıdır. Yəni funksiyamız defdir uşaqlar. Def nə yazılmalıydı? Sən niyə alqoritm qurmusan? Burada alqoritm qur yazmışdım. Funksiya qur. Yanlışdır. Ağanur. Aha, Ağanur düzdür. Baxın. Ədədlər daxil edilir. Print f abc-ni tapmaq lazımdır. Burada da x, y, z də yazmışsan. Supersən. Halal. Bir dənə defi sən də unutmuşdun da az qala. Sirat. Aha. Hə. Bax, print ax verirsənsə, özdə printin burada bu hissəsində mötəriz olmalıdır. Print ax verirsənsə, mütləq şəkildə sənin funksiyanda a olmalıdır burada. Aydındır. Elə A-nı C ilə ən yaxşısı. Cx-i tap. Qalan hamısı düzdür. Bəli. Bəli. Mən səhvimi başa düşmədim. Əminə. Bir də baxa bilərsiniz zəhmət olmasa 30-a. Bəli. Əminə, sən onu koda yaz, göndər, yoxlayaq. Sənin səhvin ondadır ki, int inputdur. Sən götürüb bütün o integer tiplərini siyahıya əlavə edirsən. Qoy yazaq da, bəlkə mən səhv eləyirəm. Müəllim 24-ə cavab nə oldu? Baxarıq. 29 29-da 4 oldu.
S nədir burada? Bərabərdir. İşte gəl x. Görsən xəta göstərdi. Sırf bax 13-də bu hissədə. Çünki integer tipini sən siyahıya əlavə edə bilmərsən. Onları STR çevirməlisən. Aydındır. Görək bir dənə belə eləyək görək alınarmı? Bəli. Müəllim. Sonra forun altında S plus bərabər i yazmalısınız. S. Orası. Hə. Tamam. i Onu düzəldək. gəlməlidir. Məncə belə düz olmalıdır axı müəllim. Belə dəyişməmiş yoxlayın. Düz olmayacaq. Hə, çıxdı. 6, 8, 9. Hə, işlədi. O zaman düzgün götürmək olar. Halal. Başqa sualı olan var? Sualı. Qaranlıq qalın. 10-cu. 10 var mənim. 10-cu sual. Niyə ki? 10-cu sualı əzbərləməlisən. Bu əbobdur. Bunda müəllim cəmin verirsə Yo, əkəb yo, yo. olmurdu. Burada biri 0 olanda while dayanacaq da, düzdür? Bax, özün bir ədəd ver. Məsələn, biri 36 olsun, biri də nə olsun? 9 olsun. Əbob 9 çıxacaq da, düzdür? 36 fərqlidir 0-dan. 9 fərqlidir 0-dan. Hə, 36 böyükdür 9-dan. Bəli, 36-nı 9-a böləndə nə olacaq? Qalıq nə olacaq? 0. Gələsən ki, A uje 0-dır. 0 0-dan fərqlidir. Xeyr. While-ın dayandı, çıxdın bura. A uje 0 daxı. 0-ın üstünə 9 gələndə gördün, 9-u alasın. Aydındır. O zaman ola bilərdi ki, burada A bərabərdir, A B-dən fərqlidir versin. Və burada A çıx B yazsın, B çıx A yazsın. Onda sadəcə A üstəgəl B yox, A ilə ya A-nı verəcək, ya B-ni verəcək. Aydındır. Başqa? Sualı olan var? Yoxdur ki. 30 yazan var? Hı? 29 var. 29 Neçə dənə 29 var?